Bismillah. Bürclərin 21 iyuna ən şok proqnozu. 21 iyun üçün bürclərə ən şok və fərqli proqnoz belədir. Qoç, bu gün gözlənilməz bir xəbər bütün planlarını dəyişə bilər. Riskli qərar versən, uduzmaq yox, əksinə böyük qazanc əldə edə bilərsən. Boğa, pul mövzusunda sürpriz var. Ya gözləmədiyin gəlir, ya da qəfil xərclə üz-üzə qalacaqsan. Səbirli olsan üstün çıxacaqsan. Əkizlər, diqqət, kiməsə çox güvənmək səni çətin vəziyyətə sala bilər. Amma doğru qərar versən, gizli bir fürsət açılacaq. Xərçəng, sevgi həyatında ani dönüş, keçmişdən biri yenidən həyatına daxil ola bilər. Qərar sənin əlindədir. Şir, bu gün səni qısqananlar aktivləşir, amma enerjin o qədər güclüdür ki, hamısını kölgədə qoyacaqsan. Qız, planların pozula bilər, amma bu pozulma səni daha yaxşı bir yola aparacaq. Axına qarşı getmə. Tərəzi, çətin seçim qarşısındasan. Qərar verdiyin anda həyatında yeni mərhələ başlayacaq. Əqrəb, gizli qalan bir həqiqət ortaya çıxacaq. Bu səni şok edə bilər, amma eyni zamanda azad edəcək. Oxatan, səyahət və yeni imkan qapısı açılır. Risk etsən böyük dəyişiklik əldə edəcəksən. Oğlaq, iş həyatında qəfil dönüş, gözləmədiyin bir təklif ala bilərsən. Diqqətlə dəyərləndir. Dolça, dost çevrəndə dəyişiklik, kiminsə əsl üzünü görəcəksən və bu sənin üçün dərs olacaq. Balıq, intuisiya zirvədədir. İç səsinə qulaq assan, böyük bir səhvdən qaça bilərsən. Günün ən şanslı bürcü Oxatan, günün ən gərgin bürcü Əqrəb.